Bu binada mayın 19-unda baş vermiş yangından zərər çəkmiş ailələrə dövlət kompensasiyalarının verilməsi prosesi sabah başa çatacaq. İndiyə qədər artıq 52 ailəyə kompensasiya verilib və məsələ ilə əlaqədar olaraq Bakı Şəhər İcra Hakimiyyətinə heç bir şikayət daxil olmayıb. Dördü kirayəşinlərdir, biri anadır, oğul və gəlinin arasında mübahisə var, digəri kirayəşindir, orada yaşayırdır. Yangın zamanı xəsarət alıb, amma kim ki kirayəyə verib, onun başqa evi var. Bu bölmə işində biraz çətinlik çəkirik. Amma əmin olun, biz sabah bu işi tamamilə sona çatdıracaq. Hacıbala Abutalıbov Nobel prospektindəki binada aprelin 10-unda baş vermiş yangına da münasibət bildirib. O deyib ki, bu binanın sakinlərinə də kompensasiyanın veriləcəyi barədə qərar qəbul edilib. Prosesə gələn həftədən start veriləcək. Orada yaşayan və evlərinə ziyan dəyən əhalinin hamısına kompensasiya veriləcək. Digər tərəfdən, həmin evlər tamamilə təmir olunacaq, yüksək səviyyədə əsaslı. Və onlar da mebellərlə təmin olunacaq. Ümumi bir rəqəm olacaq. Mənə elə gəlir 15 min hər bir sakinə verilməsi nəzərdə tutulub. Bina üzvlüklərinin sökülməsi prosesi isə artıq tam yekunlaşıb. İndi də bütün qüvvələr bu binaların sürətli şəkildə təmir olmasına yönəldilib. Gördüyünüz kimi bu binaların qarşısında bir çox sayılı texnika və sayı hesabı olmayan fəhlələri görə bilirik. İşdəki heç düz səhər saatlarından etibarən gecə yarısına qədər aparılır. Çünki bu binaların iyunun 5-nə kimi təmir edilərək təhvil verilməsi nəzərdə tutulur. Bakı şəhərində üzlənmiş, istəyir qeyri-yaşayış, istəyir yaşayış olsun, hamısı sökülüb və hamısının da 5-inə qədər rənglənmə, təmir işi qurtarmalıdır. Əsasən, keramika, granit üzlüklər vurulur, betonlar vurulur, digər tərəfdən yüksək səviyyədə Finlandiyadan, Almaniyadan və Amerikadan gətirilmiş rənglər vurulur.